Düşünme dünyada tenha, yalqızam. Tənhalıq bilirsən kimlərə məxsus. Bil ki, güvən yerin, inam yerin də, cismində ürəyin, göydə Allahın. Bu sözü boşuna söyləmirəm ki, hər sözün özündə min məna gəzir. Diqqətlə izləsən, özün görərsən, hökm ilə açılır hər bir sabahın. Həqiqəti çalış öyrənəsən sən. Doğruluq bir izzət, bunu unutma. Yalan zəifliyin əlamətidir, bunu etsən demə yoxdur günahın. Günah günahsızı günahkar eylər. Ona boyun eğsən əsiri olsan, bircə qürurunu qorusan, əgər haqq olar o anda sənin pənahın. Düşünmə dünyada tənha, yalqızam. Qəlbini dinləsən yəqin duyarsan. Duyarsan həyatda tənhalığın yox, səninlə yanaşı gedən biri var. Bilirsən o kimdir? Bilmirsənsə də, dalıb xəyallara düşün izahın. Dalıb xəyallara düşün izahın. Thank you.